karantin qaydaları sərtləşdirir. Buna münasibətiniz necədir? Bu sizin həyatınıza necə təsir göstərir? Karantin qaydalarının sərtləşdirilməsi yəqin ki bu ölkə səhiyyəsi ilə bağlıdır. Bizim həyat tərzimizə yaşamasına onsuz ki işsizlik falan çoxdur. Təbii ki mənfi təsir eləyir. Mənfi. Karantindir. Devletin qanunu qaydası var. Bu qaydaya görə hamı əməl elə. Eləsin. O cümlədən mən, qeyrisi və s. Özünə əməl eləmədin. Demək, başqasını da sirayət edirsən, başqası da xəstələnir və s. və ilə. Ona görə ki, devletin qanununa riayət eləməlisən, qutardı getdi. Öncə güzel bir şey, mən Türk vatandaşıyım. Yani, iyi bir şey, yani karantina uymak lazım yani. Bunu evde de, toplu hallerde, yaşadığımız yerlerde uygulamak çok güzel bir şey. Yani ben buna inanıyorum yani, bu var. Hayatımıza biraz yani biraz psikolojik olarak böyle dışarı çıkmamak gibi biraz hapsolunmuş gibi oldu yani. Ama ben değil de burada mesela kendi buranın halkından, buranın kardeşlerimizden çok psikolojisi bozulan oldu. Günübirlik evine çörek götürenler oldu, işe çıkamadılar. Günübirlik işi olan oldu mesela. Adam sabahtan çıkıyor fehlelik yapıyor, akşam evine çörek götürecek, onu yapamayanlar oldu yani böyle birbirine, ama gördüğüm kadarıyla da cemaat birbirine biraz kömek eyledi. Pisti, ne kadar olacak? Serbest gezen biriydi ne? Karantin kurtarsa yakışır. Bu hayatınıza nece tesir gösterdi sizin? Çok pis. Ne mende bu ki işleyen biriyik. Koymuyorlar evden çıkmaya. Çörek pulu kazanmaya lazımdı, iş görmeye lazımdı, yok. Koymuyorlar. Münasibetimiz lap yakışıdır. Necə olacaq? Odur ki, hamı bir qayda olaraq eləsə, tez də gedər də xanım, bizə lazımdır beləncinə. Hamı istəyər ki, qadağalar təsir deyəndə ki, təsirsiz ötüşmür. Hamıya onun sərəvnə pis təsirləri var da yolları. Ancaq mənim bir dənə arzum odur ki, inşallah bu sağsalanmaq keçib geçsin də bizdən uzaqlaşsın. O dışı qaydalar rəayət edirik. Hamıda gücüm çatdığına düz ixtiyar olsa da olmasa da istəyirəm ki başqaları da, çevrəmiz də, hamısı da buna qanunlara rəayət eləsin. Mən bunu deyə bilərəm. Mən bunların hamısına razılaşıram. Dövlət hansı qanun tələb edirsə onlara rəayət etmək lazımdır. Mütləq lazımdır. Mən qanun qayda necə tələb olunur onlara rəayət edirəm. Mən bundan razıyam. Narazı deyilim. Her şey öz qaydasındadır, özümü de müdafiə edirəm. Karantin lazımdır riayət eləmək, ama sərtləşmə çox pisdir bizdə Azərbaycanda. Yani bəzi ölkələrə baxmış Azərbaycanda çox azdır virus. Yani çox olan ölkələrdə bütün yumşaldılma tam ləğv olunub, ama Azərbaycanda sərtləşir. Bu da bizim işimizə çox çətinlik gətirir. Özümü restoranda işləyirəm, yani power işləyirəm. Hal-hazırda bütün restoran işləri də dayanıb. Bütün 10 nəfərdən artıq yani olmaz bir yaşma. Yani onunla bağlı. Valla nə bilim. Bütün gün evdəyik də. İş yox, bir şey yox. Haradasa işləyirdiniz? Bəli, kafedə işləyirdim. Onlar da bağlayıblar. Onu gördü, işçi az götürürlər, çox yox. Qalmışıq evdə. Elə bir ki, mən birinci qrup həlləm. Evdə oturmuşam, indi mənim dizlərim ağrıyır, yeriyə bilmirəm. Amma belə evim yaxındadır, gəlirdim, gedirdim, otururdum həm hava, həm də ayaqlarım açılırdı. O tək o qocalara çox pis təsir eləyir. Gəndə evdə adam ola, söhbətini eləyə, çörəyini ala. Onda niçivo. Amma ayağımız tutulur. Biz deməklə göstərdik.